Vaxtınız xeyirli olsun dəyərli müştərilərimiz. Bizdən ucuz ev istəyən müştərilər sizin üçün əla bir təklif tapmışam. Aşağı bu zona yolu. Əsas yoldan 400 metr məsafədə, Lider marketin yaxınlığında, sot yarımında 3 otaqlı evimiz təcili satılır. Həyətinə rahatlıqla bir maşın daxil ola bilir. Orada sanitar qovşağı var. Evin müəyyən təmir tamamlanma işləri qalıb. Əlavə 2 otaq artırması var. Qeyd edim ki, içəridə də sanitar qovşağı düzəldiblər, amma təmirə ehtiyacı var. Evin 2 giriş qapısı var. Burada balaca bir əl qapı, orada maşın daxil olan qapı. Burada isə belə bir otağımız var. Yəni orada bölünsə, orada da 1-2 metr məsafə var. Böyük bir otaq kimi istifadə eləmək olar və yaxud da ki, istəyən sökə bilər. Bu əlavə bir otaqdır. Keçək əsas evimizlə sizi tanış eləyim. Qeyd edim ki, qaz, su, işıq, bütün kommunal xətləri var. Evin girişi. Bir də həyət zəhmət olmasa müştərilərimizə göstərin. Evimizin qiyməti çox münasibdir. Giriş dəhliz nəzərdə tutulub. Bura artırma hissədir. Burada mətbəxi. Bu hissə isti döşəmə ilə təchiz olunub. Bura qaranlıqdır. Evin lampoçkası xarab olub. Orada sanitar qovşağı, bura mətbəx nəzərdə tutulub. Həmçinin burada da bir otaq. Bura isə geniş qonaq otağı. Evimizin sənədi bələdiyyə sənədidir. Qiyməti 30.000 manat. Real alıcı ev sahibi tərəfindən yaxşı endirim olunacaq. Bu fürsəti əldən verməyin. Sağ olun, sağlıqla qalın.